Nisbətə aid çalışmaları qarışıq hesab edirsinizsə, bu videonu diqqətlə izləyin. Ümid edirəm ki, bu video əlverişli olacaq. Gəlin, bir məsələ tərtib edək və onu həll etməyə çalışaq. Sal bir proqu yeməyə 1 saat vaxt sərf edir. Birdən daha yaxşı bir ədəd seçək, 2 saat. Proq 2 saatda yeyilir. Sal bir proqu 2 saatda yeyir. Dilbər isə bir proqu 3 saatda yeyir. Bir proqun yeyilməyinə 3 saat sərf edilir. Məsələnin sualına nəzər salaq. Onların hər ikisi birlikdə proqu neçə saatda yeyər? Belə bir sual yarana bilər. Niyə sadəcə olaraq 2 və 3-ü toplayıb cavabı tapa bilmirik? 2 və 3-ü toplasaq məsələni həll etmiş olarıq. Bu niyə doğru deyil? Bu məsələni necə həll edə bilərik? İlk olaraq, burada məsələnin şərtlərinə diqqət yetirməliyik. Bir piroqu yeməyə sal 2 saat, dilbər isə 3 saat vaxt sərf edir. Onlar piroqu birlikdə yesələr, daha az vaxt sərf edilər. Onlar piroqu daha sürətlə yeyərlər. Saatları toplasaq, nə alınar? Bir piroq 5 saatda yeyilir. Bu, sualın cavabı deyil. Onlar birlikdə bir piroqu neçə saatda yeyər? Onların hər biri ayrılıqda bir piroqu yeməyə nə qədər vaxt sərf edir? Sal 2 saat, dilbər isə 3 saat, ümumi 5 saat. Sərf edilən vaxtları topladıq. Məsələnin cavabını tapmaq üçün bunları nisbət formasında ifadə edək. Bir piroqa sərf edilən 2 saatı nisbət formasında ifadə etməyə çalışaq. 2 saatda bir piroqun yazıldığını demək əvəzinə bir piroqun 2 saatda yedildiyini deyə bilərik. Bunu 2-də 1 saatda piroq kimi yazaq. Bunu nisbət kimi ifadə edirik. Eynisini burada da yazaq. 3 saat bölünsün piroq yazmaq əvəzinə 1 piroq bölünsün 3 saat yaza bilərik. Başqa sözlə desək, 3-də 1 piroq bölünsün saat. Nisbətləri əsasən məsələni həll edək. 1 saatda Sal və Dilbər nə qədər piroq yeyirlər? Bu nisbətlərin cəmini tapmalıyıq. 2-də 1 üstə gəl 3-də 1 nisbətlərinin cəmini tapaq. Bu nəyə bərabərdir? 2-də 1 bərabərdir 6-da 3. Üstə gəl 3-də 1, yəni 6-da 2 bərabərdir 6-da 5. Bunun vahidi piroq bölünsün saatdır. Bu neçə saata bərabərdir? Onlar birlikdə 1 saatda piroqun 6-da 5 hissəsini yeyə bilər. Bir piroqun neçə saatda yedildiyini tapmaq üçün nisbətlərə nəzər salaq. Bunların yerini dəyişək. 5-də 6 saat bölünsün piroq alınacaq. Ümid edirəm ki, aydın oldu. Burada qeyri-adi heç nə yoxdur. Burada sadəcə rəqəmlərin yerini dəyişdik. Bunları nisbət kimi ifadə edə bilərik. Ümid edirəm ki, aydın oldu. Sərf edilən vaxtları topladıqda onların nə qədər piroq yediklərini deyil, ümumi nə qədər vaxt sərf etdiklərini tapılır. Bu rəqəmlərin yerini dəyişdikdə onların nə qədər piroq yediklərini tapa bilərik. Bu, nisbətlərin cəmidir. Burada tapılan nisbətlərin cəminə əsasən nə qədər vaxt sərf edildiyini tapa bilərik. Məntiqlidir. Onların hər ikisi eyni piroqu yesə, bu zaman daha az vaxt sərf edilər. 5-də 6 bərabərdir 1,5-də 1, yaxud 1,10-da 2 saat. Başqa sözlə desək, 1 saat 12 dəqiqə. Burada 2 sal olduğunu fərz edin. 2 sal piroqu birlikdə 1 saatı yeyir. 2 dilbər isə 1 saat yarım vaxt sərf edir. Bu 2 ədəd arasındadır. Ümid edirəm ki, aydın oldu.